Saçlarınızı tez və praktik düzəldərək vaxta qənaət etmək istəyirsinizsə, Remington S8550 modelinə nəzər salın. Bu məhsul saçlarınıza yalnız düz və parlaq deyil, həm də indicə salondan çıxmış kimi cazibədar bir görünüş verəcək. Cihaz maksimum qurutma rejimində 2400 watt gücə malikdir. Bunun sayəsində saç mümkün qədər tez qurudulacaqdır. İonlaşma funksiyası saçlarınızı quruluqdan və haçalanmadan qorumaq üçün hazırlanmışdır. Saçınızı qurutmaq üçün çox az vaxtınız varsa, hava axını sürətini artıran turbo rejimindən istifadə edin. Remington hamar və sağlam saçlar ilə sizə gün boyu cazibəli bir görünüş qatacaq.